Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın göstərişinə əsasən Türkiyənin zəlzələ bölgəsindən növbəti humanitar yardım təyarısı yola düşüb. Bu dəfəki humanitar yardıma fəciədən zərər çəkmiş şəxslər üçün zəruri olan əlavə avadanlıqlar, o cümlədən qızdırıcısı olan çadırlar, generatorlar, istilik radiatorları, çöl üçün və dizel yanacaqlı qızdırıcılar, həmçinin axtarış-xلاصetmə işlərinə dəstək məqsədiylə ləvazimat və avadanlıqlar daxil edildi. Xatırladaq ki, Türkiyəyə ötən gündə Heydər Əliyev fondunun ilk humanitar yardım təyarısı göndərilib. Həmçinin qeyd edək ki, Türkiyənin ölkəmizdəki səfirliyinin zəlzələ bölgəsinə yardım göstərilməsi məqsədiylə Azərbaycan vətəndaşlarına çağırışına qoşulan Heydər Əliyev fondunun Regional İnkişaf İctimai Birliyi fevralın 8-dən 14-ünədək də humanitar kampaniyaya start verib. Bu kampaniya çərçivəsində vətəndaşlardan toplanan humanitar yardımlar da Heydər Əliyev fondunun dəstəyi ilə zəlzələ bölgəsinə çatdırılır.